Maradı bura, özayı. Attı. 30 yıldan sonra bu torbalara kişi ayağı değil. Kırılmış boğazım, bekliyorlar yol altında onlar. Bir gün beni sorarlarsa susacağım. Elin kanlı çünkü abi demir kapatımdan. Hadi dağış. Herhalde dağıştığımı dağıştım. İnşallah Allah'ın izniyle, Allah'ın kömürlüğüyle. Sağlık sağlaması olsun. Sağ salamat, hamı öz evine işine kalsın. Həmin qismət Allahdan ölsək də, qalsaq da vətən sağ olsun. Allah bizi İmam Hüseynlə məşhur eləsin. Amin. Allah bizi İmam Hüseynlə ayrı salmasın. Amin. Bir şəhid, bir güldür, İmam Hüseyn onu öz bağında əkir. Allah bizi İmam Hüseynin yanında xəcalətli qoymadı. Əhsən, əhsən, əhsən. Yaşama Sabirabad, Opşa Azərbaycan'a kromlu salamlar. Yine geldi de onun içinde. Arif Tertel kapağına sokup sağlıklar olsun, Kaysel kapağına. Allah hamımızı korusun, inşallah gözleyeniniz var. Olan yana sağ salmak kaydardı inşallah Allah'ın köməkliyine. Şehitlerimize de Allah rahmet eylesin. Amin. Ben xüsusən şahit analarına, şahit valideynlerine, şahit kardeşine, şahit bacısına salam gönderirim. Allah evet. Azərbaycan şəhidlərimizi Kərbəla şəhidlərlə məşhur eləsin. Amin. İnşallah hər bir İmam Hüseynin qonağı olsun. Amin. İmam Zaman ağa bizə nəzər yetirsin. Amin. Allahın nəzərindən kənar düşməyək. İnşallah şəhidlərimizin qanını yerdə qoymayaq. Allahın köməyi ilə bu videonu inşallah mən evə qatacağam. İnşallah. Öz valideynlərim olmaq şərti ilə bütün əsgər valideynlərinə, könüllərin valideynlərinə hamısına bir kəlmə sözüm var ki, sizin oğlanlarınız vətənin keşiyində dururlar. Biz uşaqlığımızdan öyrənmişik ki, vətən anadır. Öz anasının qeyrətini çəkə bilməyən oğlanın oğlan olmaz. Biz bura vətənimizin qeyrətini çəkməyə gəlmişik, bizdən narahat olduq. İnşallah şey yaxşı olacaq. İnşallah. Mən şəhid ailələrinə səslənirəm. Bir-bir qisasını alırıq. Qanımız yerdə qalır. Buradan bütün Azərbaycana salamlar, bütün qardaşlara salamlar. Sağ olun, kirasıq. Doğma məkanım olan Lənkərana, Talışlara, Soğuk salamlar. Yəni, Qarabağ Azərbaycanımla elə də olacaq. İki qovan ki, İnşallah hamısını qovacaq Allahın izniyle. İnşallah. Bütün millətlə qardaşların dediyi sözə qüvvət, yəni şəhidlik elə bir zirvədişi. Allah Taala kimin alına nə yazıbsa, o da olacaq. Yəni, şəhidlik zirvəsi hər adama qismət olmur. Yeganə zirvələrdən də bildik ki, məhşər günü Peyğəmbər peyğəmbərliyinə şəhidə tənzim edəyəm. Öpürəm bütün Azərbaycanı, ağrıma basıram. Əhsən. Burada deyilən sözlərə mən də qatılıram. Qardaşlar, bizim bir arxivarımız var. Üzümə Qarabağ. Bəli. Üzümə Qarabağ. Allah Allah yeter dala. Allah yeter dala. Siz olur azad olun. Şükürler olsun. Her milletten var dağlı. Kalış, başlayan fark eləmir. Azərbaycan canımızdır. Həri. Şəhidlər ölməz. Allah onu ölməz. İnşallah bu videonun ardı gələcək Şuşada, Laçında, Kəlbəcərdə Allahın izniyle. İnşallah. Amin. Çıdır düzündən videomuz olacak inşallah. İnşallah Laçından salamlar var.